Yok. Ha, yok başka şey değil. Tamam. Vallahi geri gel. Benim başa yardım gel. Ya, elə bildim yardım maşını quranan da olsa söyündüm ki, bəlkə bugün uşaqlarımın yeməyi oldu. Yenə söyündüm. Bakıdan 12 kilometr uzaqlıqda işsiz, pulsuz qalan 11 ailə dövlətdən yardım gözləyir. İllərdir Zabatın tramvay küçəsində qəzalı binadan köçürülmə arzusu ilə yaşayan vətəndaşlar indi burada ac qalmamaq barədə düşünürlər. Karantin rejimdir. Bizi sağlar içəri, deyirlər çıxmaq çölə, polis qoymur çölə. Polisa da 102-yə zəng eləyirik, 102 deyir ki, bizlik deyil, biz çıxsanız tutacağıq. 112-yə zəng eləyirik. Cavab vermirlər. Bugün sizə yardım gələcək, pay gələcək, sabah gələcək, bax Allaha and olsun. Hardan deyirlər bunu? 112-də. 142-dəki telefonu açmır. Götürür cavab, beləsinə atır üstünə, kontr gedir. Camat gedir, əlinə ayağına döymüşündə, köhnədən cimbizə 5 şumat qalıb, verir kontra ki, heç olmasa yardım gəlsin. Ya nə yardım gəlir, nə bir gəlib buraları yada salan da yoxdur. Sözümüz odur ki, devlet bizə kömək eləsin. Başqa biz heç nə istəmirik. Bina sakinləri əsasən müqaviləsiz çalışan insanlardır. Karantin rejimi elan olunduqdan bəri qazançsız qalıblar. Onlar 190 manatlıq sosial yardım üçün də müraciət ediblər. Amma... Bax, mənim körpə uşaqlarım acından ölür. Nə sosial yardım alayım. Fəhlə fazlarına çıxır yoldaşım. Oradan da qovdular. Gəlib oturub da öydə. Üzə bir aydır. Biz çörək tap veririk yeməyə. Göydəki bir Allah haqqı mən uşaqlarımı bilmirəm. Elə ağlaşırlar, mən çörək tap verirəm ki, mən uşaqlarıma verir. Sizdən xahiş edirəm, böhlərə deyəsiz ki, bizə köməkdarlıq eləsin, yardım eləsin. Mən 190 manat pul ayrılıbdır, mən onu ala bilməmişim. Yox cavabı gəlir, 142-yə zəng eləyirik, götürmür. Biz Allaha and olsun, xəstəlikdən ölməyəcəyik, biz acımızdan öləcəyik. Bax, göydəki bir Allah, acımız, bu dəqiqəm axsavaq çörəyimizi biz hələ yeməmişik. Tap bilmirəm, gedib deyə bilmirəm ki, mağazinə, bana utanıyorum, deyir. Git hardan alırsan al. Mən kimə hansı mağazin edim deyim ki, mağa çörək bulamayım. Şikayət edir, şikayət gedib başa çatmır. İcra hakimiyyəti gedib bizi qovur. Nəsin məmuruna inanır, məmuruna satır. Bəli. Olmaz axı belə bir baxsınlar da, bir qara millətə də baxsınlar. Milləti pis vəziyyətə qoyublar, heç bir köməklikdə yoxdur. Özüm də ayda 500 manat kredit ödəyən adamım. Krediti nə ilə ödəyim, nə banki dayandırır, nə də ki, millətin qayğısına qalır. Dövlətdən indiyənə qədər mən 10 qəpik nədir, bir dənə 1 manat almamışam. Hansı bir 1 manatı gətirib deyib ki, bu uşağın nə problemi var? Heç bir qayğısına qalmır, heç bir vətəndaşın dərdinə yanmır. Dövlət tərəfindən karantin dövründə işsiz 200 min nəfərə 190 manatlıq maddi yardım ediləcəyi açıqlanmışdı. Ölkə başçısı İlham Əliyev nazirlərlə birgə keçirilən iclasda bu yardımın 600 min nəfərə şamil ediləcəyini bildirib. 142. Maddi yardım üçün müraciət edənlər onlara cavab gələcəyi günü gözləyirlər. Yox, düt düt edirlər.